Mən hamını heyran etmək istəyəndə hələ çox balaca idi. Mən alqış almaq və sevilmək arzusundaydım. Sınaqlar məni qorxutmadı, əksinə yetişdirdi. İllər kiçik səhnələri böyütdü və mən balaca Sevda, Sevda Yahyayeva oldum. Mənim üçün həyatda tamaşaçı sevgisindən, tamaşaçı alqışından böyük heç nə yoxdur. Sizin sevginiz, sizin alqışınız, sizin əllərinizdir. İndi bu əllərə öz borcumu qaytarmaq istəyirəm. Elə bunun üçün də uzatmışam əllərimi tut əlimdən. Yalnız bir gün Heydər Əliyev sarayında Sevda Yahyayevanın Tut Əlimdən adlı solo konserti fevralın 18-i saat 19:00-da.